Dəyərli Avtoamerika AZ saytının izləyiciləri üçün Viyananın 4-5 kilometrliyindən parkplasa girmişik. Bir yeni video çəkim. Baxsınlar. Baxsınlar deyəndə baxarsınız. Bizim yolculuğumuz Almaniyadan Azərbaycan istiqamətində davam edir. Dəyərli dostlar, bu bizim avtomobillərdir. Baxın, siz də görün. Bu gözəl mənzərəli parkplasına ayaq. Çəkiliş eləmişəm. Bu da bizim növbəti avtomobillərimizdir. Müştərilərimiz üçün aldığımız avtomobillərdir. Baxın. Bu RAV4 dizeyni Almaniyadan alınır. Sprinter. Sprinterimiz Berlin'dən aldığımızdır. Video paylaşmışam yəqin ki, tamaşaçılarımız baxıblar onun videosuna. Çəkmək istədim ki, baxsınlar. Hər birinizə, avtomobil gərək olan müştərilərimizin hər birinə bu şəraiti yarada bilirik. Gəlirlər bizlə, avtomobili seçib alıb, özləri də səyahat edib gəzirlər, istirahat edə-edə qayıdırıq Azərbaycana. Bugün iki müştərimiz bizim özümüzdə gəlib. Sizə bir park klası dağın ətəyindədir. Belə bir görüntüsü çəkin baxasınız. Bir tərəfdə gün çıxır, digər tərəfdə hava gördüyümüz dumanlı dağ. Payızın gözəl bir havası ilə səyahət edə-edə gəlirik. Yarı yağış, yarı günəş. Uşaqlar, bizim uşaqlar hamısı düşüblər, istirahat eləsinlər və sonra yolculuq davam edəcək. Gözəl avtomobilimiz də bizim dəyərli bir müştərimiz üçün alınmış avtomobildir. Çox əla müştəri seçmişdir. Biz də yoxladıq, aldıq. İndi sürərək aparıb təhvil verəcəyik. Bu Hyundai i30 sport variantıdır. Bax, müştəri özü gəlmək istəyirdi, ancaq sonda fikrin dəyişdi, avtomobili seçdik biz. Yoxladıq, indi isə aparıq çatdırırıq. Tamaşaçılarımıza da xatırladım bir daha ki, Avtoamerika saytı vasitəsilə bizə müraciət edən müştərilərimizin istəyi olsa özünü də Almaniyaya gətiririk. Avropanın hansı şəhərindən hansı avtomobili gəlir, baxır, bəyəndiyi avtomobilimiz seçib yoxlayıb alır. Özü də bizlə bərabər gedir, ya da özünü samolyot yola salırıq, gedir. Bu da, bax, bu i30-da həmin müştərilərimizdən biridir ki, gəlmək imkanı olmadığı üçün biz onu aldıq, özümüz çıxarırıq. Biz aldıqla işləsin, gözəl avtomobildir. Hər halda gedib çatanda özü daha üzrük görəcək, üzrük xeyliyyət yolundan qədir edəmişik. İstəyənlər, avtomobil arzusunda olanlar müraciət edə bilər Avtoamerika AZ saytı vasitəsilə. Amerikadan, Koreyadan, Avropanın istənilən ölkəsindən biz onlara avtomobil alıb gətirilməsini təşkil edərik, gözəl avtomobil sahibi olarlar. Bu videonu da yekunlaşdırım. Bir daha park klası. Geniş bir planla sizə görsədim.
arzusunda olana qismət olsun gəlib burada. Gəzə-gəzə Avropanı qayıdıb gəlsin. Biz günü Azərbaycana qayıdırıq. Artıq 10 gün, 11 gündür buradayıq. İşləri yekunlaşdırıq. Yolculuğumuzu davam edirik. Vətənə sarıb. Payızın bir gözəl mənzərəsində bu Viyana şəhərinin yaxınlığında belə bir parklasda dayanıb, biraz istirahat edib, sonra yolumuzu davam edəcəyik. Müştərilərimizə də qismət olsun inşallah. Həm avtomobil sahib olarlar, həm də gəlib-gəzib vətənə qayıdarlar. Sizlərdən xahişim, bu videoya baxdıqsa, mümkün qədəri bəyənmənib paylaşarsınız. Bizi daha çox dostlarımız tapa bilsin, avtomobil arzusunda olan bizim işimiz avtomobil şirkətidir, avtomobil alıb çatdırmaq müştərilərimizə. O yüzden sizlərin də bu videonu baxdıqca paylaşmağınızı xahiş edirik. Müraciət edən müştərilərimizin bir daha nəzərinə çatdırın ki, Avtoamerika saytı vasitəsilə bizə müraciət edə bilərlər. Burada əlaqələrimiz var. Ofisə də yaxınlaşa bilərlər bizim şirkəti. Bakı şəhərində ünvan var, hamısı göstərilir. Görüşürüz.